Salam hörmətli kanal izləyicilərimiz. Sizləri Xırdalan şəhərindən salamlayıram. Xırdalanda düz yolun qırağında gördüyünüz mərkəz yol. Biraz da qabağa gedəndə Xırdalan koruğuna demək olar ki, çox yaxın bir məsafədə. Ümumi sahəsi 132 kvadrat metr olan yeni bir geniş 3 otaqlı mənzilimiz satışa çıxıb. Mənzilimiz çox gözəl zövqlə təmir olunub. Bura mənzilimizin qonaq otağıdır. Belə bir geniş mətbəx. Bura giriş hissəsi, koridor. Sanitar qovşaq. İkinci sanitar qovşaq. Yataq otağı. İkinci yataq otağı və buradan da eyvana çıxış var. Münasib qiymətə satılır. Kvadratı 1280 manata təklif olunur. Real alıcı ilə də yenə də qiymətlə razılaşmaq olar. Qeyd edim ki, evimizin kvadratı 132 kvadrat metrdir. 1280 manatla təklif olunur. Real alıcı ilə qiymətlə razılaşmaq olar. Ətraflı məlumat almaq üçün aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz.